Qubadakı Heydər Əliyev mərkəzində ideoloji, sosial və elmi maarifləndirmə proqramı üzrə mühazirələr dinlənilib. Bilik fondunun təşkil etdiyi mühazirələr Heydər Əliyev və Azərbaycanda dövlət quruculuğu, İlham Əliyev və dövlət siyasətinin prioritet istiqamətləri mövzusunda olub. Azərbaycan Milli Elmlər Akademiyasının Nəsimə adına Dilçilik İnstitutunun direktoru Möhsün Nağsoy söylədiyi mühazirədə son illərdə ölkə başçısının rəhbərliyi altında həyata keçirilən siyasət nəticəsində əldə olunan sosial-iqtisadi tərəqqidən bəhs edilib. Ümummilli lider Heydər Əliyevin çoxcəhətli fəaliyyəti, dövlət idarəçiliyi sahəsindəki böyük məharəti və zəngin təcrübəsi ilə Azərbaycanın davamlı inkişafının təməlinin qoyunduğunu vurğulayan mühazirəçi bildirib ki, Azərbaycan özünün milli dövlət quruculuğu və idarəçiliyinin növbəti şərəfli mərhələsini yaşayır. Son illərdə ölkəmiz müstəqilliyini daha da möhkəmləndirib, siyasi, iqtisadi və mədəni sahələrdə çox böyük uğurlara imza atıb. Ulu öndərimizin dövlət quruculuğu sahəsində siyasəti ilə bağlı. Ulu öndərimiz həqiqətən o zaman yaranan, Azərbaycanda yaranan hərşməşliyi, xaosu, özbaşınalığı aradan qaldırdı, Azərbaycanı dünyada tanıtdı. 94-cü ildə əsrin müqaviləsi imzalandı, Azərbaycan beynəlxalq miqyasda tanınmağa başladı, ölkənin iqtisadiyyatı dirçəldi, ölkədə böyük uğurlar qazanıldı. Bunların hamısı bizim ulu öndərimizin adı ilə bağlıdır və ulu öndərimizin bu siyasətini, uğurlu siyasətini onun layiqli varisi İlham Əliyev də yerinə yetirir. Azərbaycan Dağ Yahudiləri İcmasının sədri Milih Yevdayev də məruzəsində dövlət siyasətinin başlıca istiqamətləri haqqında ətraflı məlumat verib. Ölkə başçısının həyata keçirdiyi daxili və xarici siyasətin əsas məqamlarından, aparılan abadlıq və quruculuq işlərindən danışıb. İnteraktiv formada keçən mühazirələrdə sakinlər çıxış edərək onları maraqlandıran məsələlərə toxunublar. Elnur Abdurrahmanlı, Elmar Əbülfətoğlu, Sahib Məmmədov, Quba. Hər birinizə təşəkkür edirəm. Çok sağ olun.